Saratov'dan gelen o dehşetli video. Efirden sonra baş verenler çok üzücüydü. O bir canidir. Yegane kimi seçecek? Doğma anasını? Almazını sen özün açtırdın da. Ama inci mi benimle? Yoksa onu saklayan almazı? Kadının bəhtininde uşaq gözün açıp Almaz hanımdan imdat dileyir. Uşağın atası üzə çıxacaq mı? Öz səhvinin qurbanı niye yegane o körpəni elədi? Uşağı tələf etməsi üçün ona pul verir. Xəstəxanada ölümlə yaşam arasında qalan gənc qadın. Qonşular yürüb onu söndürüb. Onu bu hala salan həyat yoldaşı nələri deyəcək? Bir qadını, bir qızı bədbəxt eləyəsən, niyə həyat yoldaşının yanına gəlmir? Şok görüntülər. Niyə bunlar uşaqlarının ölümünə fərman verir? Türkiyədə 44 günlük körpəsi əlindən alındı. Kömək istəyirəm. Bacımı vurdu, bətnində uşaq. Çocuğum elimdə nə oldular? Özü isə ruhi dispanserə yerləşdirildi. Onun 44 günlük körpəsini əlindən alıb. Xoşqədəm hidayət qızı Leylanı o xəstəxanadan necə çıxartdı? Gəldi, gəldi, Leyla gəldi. Ana körpəsinə qovuşacaq mı? Uşağı 5 aylıqdı, ana! Uşağının üzün görmüyür. Yapamam sizə. Bugün saat 16'da Səni Axtarıram'da.